İmam Buxarı buyurur ki, Ramazanı nafilə qiyam etmək, yəni təravih və yaxud gecə namazlarını qılmaq imandandır. Bu babdakı sözlər də özündən qabaqdakı bablar kimidir və İmam Buxarı növbəti 37-ci hədisi gətirir. Buyurur rahimehullah: "Qala haddath İsmail." İsmail kim idi? İbn Əbi Uveys Əl-Mədəni. Dedi ki, İmam Malikin kimi nə idi? Bacısı oğlu. Qala haddathana Malik İbn Ənas an İbn Şihab kim idi? İbn Şihab Muhammed ibn Muslim Əz-Zuhri. An Hümeyd ibn Abdurrahman. Hümeyd ibn Abdurrahman tabinlərin böyüklərindəndir. Onun qardaşı kimin qardaşıdır? Əbu Sələmət ibn Abdurrahman İbn Avfun oğludur. Yəni böyük sahabənin oğludur. Və Osmanın bacısı oğludur. Osman radiyallahu anh bacısı oğludur. 95-ci il dünyasını dəyişib. Yəni çox hədis rivayet edənlərdəndir. Hümeyd ibn Abdurrahman həmçinin bu İbn Avfdur. Amma Abu Hüreyrədən rivayet edən bir dənə də Hümeyd var. O da Hümeyd ibn Abdurrahman, o da Himyəridir. Hər ikisi yəni siqadır və bəzən alimlər çətinlik çəkiblər hansı dediyə, amma hasil odur ki, buna həmçinin şəriətdə, müstalahda ihmal deyirlər. Yəni adlar bir-birinə oxşuyur, seçmək biraz həm təbəqəsi eynidir, adları eynidir, hər şey eynidir. O nəyə lazımdır? Yəni seçəsən ki, bu ravi zəif ravidir, yoxsa güclü ravidir. Amma burada bu halda bizim fərqi yox, çünki ikisi də siqadır. Demək, Hümeyd ibn Abdurrahman an Əbi Hureyrətə buyurur ki, Ən Rasulullah sallallahu aleyhi ve selleme qal, Mən qamə Ramazanı imanən və ihtisabənğufrə ləhu mə təqəddəm min zəmbi. Kim Ramazanı iman və ihtisab, yəni savabını Allahdan umaraq keçirdərsə, yəni qiyam edərsə, haqqını ödəyərək,ğufrə ləhu mə təqəddəm min zəmbi, onun keçmiş günahları bağışlanar. Burada İmam Nəvəvi deyir ki, buradakı qiyam söhbət nafilələrdən gedir. Nafilə qiyamdan, yəni gecə namazları və yaxud təravih namazlarına gedir. Və Peyğəmbər s.ə.v bu əməli imandan etməsi, yəni imanən və ihtisabən, hədis sözü açıq göstərir ki, bu nədir? Yəni Ramazanın qiyam etmək imandır. Yəni əməl imandır. Və həmçinin burada nə var? Tək fərzlər yox, müstəhəblər də nədir? O da həmçinin müstəhəb əməllər də imandır. Və digər məsələlər bu hədisdə, ondan qabaqki hədisimizdə keçmişdik.